Hoş gördük. Açıq yorum verilişi efirdədir. İmperialist dövlətlər, şovinist millətlər digər millətlərə qarşı həmişə parçala və hökümsür siyasəti yeridir. Əslində, parçala və hökümsür siyasəti Qüzey Azərbaycanda Rusiya imperiyasına və sonralar da Sovet imperiyasına şamil olunur. Amma əslində, bunun tarixi daha dərindir. Bu, İngiliz-Fransız müstəmləkəçiliyində də belə olubdur. Sovet imperiyası, Rusiya imperiyasında da belə olubdur və təbii ki, Fars-Molla rejimində də bu siyasət həyata keçirir. Amma yanaşmalar, tətbiq elədikləri elementlər fərqlidir. Tutaq ki, Sovet imperiyasının tətbiq elədiyi üsullarla bugünkü Fars-Molla rejimin tətbiq elədiyi üsullar fərqlidir. Fars-Molla rejimin tətbiq elədiyi üsullarda daha çox murdarçılıq, daha çox irtica var. Və hətta irqi, milli ayrı seçkilik çox qabarıqdır. Bugün bu barədə söhbət eləyəcəyik və söhbətimizin qonaqları bizim Güneydən olan gözəl mütəxəssislərdir. Təqdim edeyim. İqtisadçı Mehdi bəy Neymi, yazıcı araşdırması Məmməd bəy Rəhmanifər və bir də dostumuz, qardaşımız, milli fəal Məhbub bəy Tişə. Xoş gördük dostlar. Məhbub bəy, sizdən başlayaq. Mən təqribi dedim, yəni bugün İranda, İran deməyək, belə deyək, biz də bayaq söhbət eləyəndə dedik, bundan sonra Tehran rejim deyək, Quzey Azərbaycan mediasının dilinə düşsün ki, elə Tehran hökuməti rejimi deyək. Milli irqi ayrı seçkilik zəminində Güney Azərbaycanda apardığı fəaliyyət, yürütdüyü siyasətdə xalqları millətlərin özündən istifadə etmək kimi böyük bir istifadə etmək kimi bir iyrənc üsulları var. Bu üsullarda təbii ki, daha çox hədəflənir ziyalılara, daha çox hədəflənir yazıçılara, daha çox hədəflənir aydınlara, daha çox hədəflənir milli fəallara. Bax, elə dünən biz əvvəlki verilişimizdə, yəni mənim də iştirak elədiyim bir verilişdə, biz Azərbaycan Türk millətindən olan bir müəllimin, şagirdin ona Azərbaycan dilində, Türk dilində sabahın xeyir olduğunu dediyinə görə, Fars şovinisindən daha çox farslıq eləmək cəhdi. Yəni, bu bir xırda bir elementdir. Elə götürək Amulini, Ərdəbilinin mollasını, mən onun Ərdəbilinin mollası deyirəm, Amulinin Azərbaycanına durub oturub Azərbaycanlıları aşağılaması, təqqir eləməsi, hətta son hadisələrdə Ərdəbil Təbriz qarşı durması yaratmaq cəhdi. Yəni, bunların hamısının kökündə bir fars şovinizm siyasiyyəti deyənir. Bu, mən bayaq dedim, bu hətta fars şovinist siyasətinin belə deyək, uydurduğu, fikirləşdiyi bir deyil, bir şey deyil. Bu, əslində, bunun bir tarixi kökü var, bayaq dediyim kimi, əvvəldən qurulubdur, əvvəldən yaranıbdur, imperialist, şovinist dövlətlərin, millətlərin təməlində var. Mən istəyədim, bu barədə başlayaq, bu barədə danışaq və ilk sizdən başlayaq, buyurun. Mən Şöhrət bəy, bilməyəm, Mehdi bəy dediniz ya Məhbub dediniz? Məhbub bəy dedim. Oldu. Səlam deyəm sizə, hörmətli tamaşaçılarımıza, hörmətli Məmməz bəy və hörmətli Mehdi bəyə. Maraqlı mövzumuz vardı günlər mənzədə. O yüzden ki, biz siz deyən kimi nəvbətdə sizin elə müqəddəmiz özü bir tərəfi bəhs söz demək olar. Söhbətləri çox maraqlı idi. O, ingilislərində bir siyasəti var, təfrəqə sal, hükumət elə. Amma ki, İran rejiminin əli bu məsələdə çox açıq olubdur. Güney Azərbaycanda bütün sahələrdə eləyə bilibdir ki, nüfus dairəsinə malik olsun. O yüzden ki, dövlət onun əlindədir. O yüzden ki, iqtisadiyyat onun əlindədir, ərtəş onun əlindədir. Bir dənə biz sentrali bir hakimiyyətdən, bir mərkəzi bir hakimiyyətdən söhbət ediyoruz ki, Pəhləvi dövründən də deyə o, savaçı olsun, onun istihbaratı olsun, Ərteşi olsun, Rökünə doyu var idi, sey var idi. Onlardan da çox şeylər ələ gətirdi. O zamanlar bütün savaşçılar ki, bir teyladı qaçmışdı. Qalanların əksəriyyətini Cumhur İslami İran rejimi özü Pəhləvi dövründən bunların əksəriyyətini bağışladı və yenidən cəzb elədi bütün itilatı dəstqarlarına, itilatı sazmanlarına və başladı siyasətin yürüsü. Və bu siyasətdə də Güney Azərbaycan ittilatı, İranın ittilatı baxışı, hər zaman əmniyyətə baxışı çox yüksək dərəcədə olubdur. Əgər əmniyyəti tərəzindən bir söhbət eləsək, İranın başqa bölgələrində
Azərbaycanda daha artıq bunlar niro sərf ediblər. Həm inqilab dövründə, həm ondan öncə bu cür olubdur. O yüzden ki, Azərbaycan tarixən bunlar bilirlər hansı millətlə üzbəüzdürlər. Azərbaycan millətindən söhbət eləyəndə inqilablar millətindən söhbət eləyə bilirik, reform millətindən söhbət eləyə bilirik, dirənən millətdən söhbət eləyə bilirik. Zor qəbul etməyən bir millətdən söhbət eləyə bilirik və təbiətən İranda bütün yayılan, səpələnən düşüncələr millətindən söhbət eləyə bilirik. Və bir tərəfdən də coğrafiyaya bunun mövqeyyəti belə bir mövqeyyət olub hər zaman düşünün ki, eləyə bilib Avropa dərvazələrinə yoxun olsun və təbiətən bir məhsul bir millətdən biz söhbət eləmiyorduk ki, öz içində qalsın və nəhayətən bir ya iki istəyi olsun. Azərbaycanlılar həm zaman ki, həm istəyiblər özləri öz sərnişlərini təyin etsinlər ya modernitiyə və modern dünyaya addım atsınlar. Bir tərəfdən də İranın özünə çox etki buraxıblar. O yüzden bu Sərkub və bu əmniyyətin nirolar və bu senaryolar keçmişdə Pəhləvi dövründə də var idi. İran rejimi də Pəhləvi dövründən aldığı təcrübələrə bir şeylər də əlavə elədi. Nəhayətən gəlişmiş bir sistemi vardı bunun, o yüzden ki bunun cyberisi vardı, ittilatı vardı ve dediğim kimin bütün kuvvelerde bunun adamları vardı ve ideolojisi de sabitti, müşəxxəsdi. Biri İslamçılıqdı, ikincisi de İransılıqdı. Təbiətən o İransılığı bir balaca bəzən üstün bizdə deyirdik, qaşdı çox yetişər o paniramizmə, amma belə farsçılıq və Fars meyvəli bir hakimiyyətdən bir söhbət ediyor ki, bunun böyük qorxusu Azərbaycanlılardandır. Çünki Azərbaycanlıların hər bir siyasi əməlləri İranın hər tərəfin kapısı təsir bırakıyor. Necə ki, son illərdə biz görüyoruz ki, ne Azərbaycanda vaxtı milli ruh və milli hərəkət güclənibdir. Təbiətən ərəblər də bundan təsir alırlar, bəluçlar da bundan təsir alırlar. Başqa zülüm altında olan millətlər yenidən dirçəlirlər və Uşvar ki, məsələn, Azərbaycanda verildi, Əl-Əhvaz Azərbaycan İttihad Uşvar hesabdan yaranan bir şuar deyildi, xələrdə yaranan bir şuar deyildi. Bu, Azərbaycanlıların yarattığı o xətt dedi ki, bu 44 ildən sonra başqa etnişlərdən çox qabaqda bu məsələni yürütdülər qabağa və həqiqətən sərnəmiş istədilər, ekolojilərinin ehyasını istədilər. Mədrəsədə ana dili istədilər, ana dilə təhsil istədilər. O yüzden hakimiyyətin bu siyasəti kəlam şəkildə davam edir. Təbiətən biz bunu edə bilirik, dərəcələrə biləx, dozları nə qədərdir, hansı sahələrdədir ki, mənə növbə yetişəndə 2000-ci sırada mən hətmən bu məsələni də açıqlara öz fikrimi bildirirəm ki, Cumhur-i İslamı hansı sahələrdə çalışırdı ki, bu əmniyyəti və bu təxrəqəni davamlı qabağa aparsın. Bir nümunəsi ki, siz buyurdunuz, elə o da pis bir örnəkdir və çox belə müstəhkəm, belə binövrəli bir örnəkdir. O da ki, o Xamenei'nin molla nümayəndələri ki, Azərbaycan, Güney Azərbaycan bölgələrində vardılar, hər cümədən cümləyə mənbərə çıxırlar. Bunlar Beytin siyasətlərini tərif edirlər orada və birinci işləri budur ki, Güney Azərbaycanın bütün necə ustanlara böldülər, bu da bunların bir siyasətlərindən elə ki, parçalasınlar, Azərbaycanın adını götürsün Ərdəbilin üstündən, bilmirəm, Qəzvindən, Həmədandan. Bunlar başladılar ki, siyasətləri təyin etsinlər, orada necə ki, Ərdəbilliləri Təbrizin qabağında Təbrizi, Urumiyəni, Marağanı, Təbrizi, Həmədanı, Zəncanı qabağında qoymaq və bu siyasət təbiətən mənim şəxsi nəzərim budur ki, indiyəcən şöhrət bəy eləyə bilməyib tutar. Çünki bu tərəfdən böyük bir səriyaliyyət var, böyük bir güc vardır, böyük bir siyasi söyləm yaranıbdır. Çətin də olsa, həzinəbər də olsa, çox belə həzinələr də mütəmmil olsa Güney Azərbaycan evladları. Amma bir nümunəsi budur ki, bir futbol tümü bunların belə bir senaryoları eləyə bilibdir ki, yerlə yeksan etsin. O da Səhənd stadionunda, Qurd dərəsindədir ki, bütün güneylilər, bütün şəhərlərdən, bütün sınıflardan, bütün təbəqələrdən, bütün şəhərlərdən, kəflərdən, hətta əşairdən gəlirlər ora və deyirlər ki, Azərbaycan var olsun, istəməyən kör olsun. Məndən bu qədər. Məhməd bəy, bu məsələdə mənim fikrimcə ən çox ziyan çəkən təbəqələrdən biri də aydınlardır, ziyalılardır, yazıçılardır, jurnalistlərdir. Çünki bunları dilemma qarşısında qoyurlar çox vaxt ki, sən tutaq ki şahın dövründə şahı Fars molla rejimi, molla rejimindən tutaq ki mollaları tərif deyən, onların xeyrinə yazıların yazılması, əsərlərin ortaya çıxması və s. və ilaxır. Bu məsələdə ziyalıların, aydınların tez-tez həbs olunması, tez-tez işgəncələrə məruz qalması, yəni bu məsələdə belə deyək, ziyan çəkən, daha çox
şiddet görenlerden biri de dediğim təbəqədir. Bu sizin bu məsələyə baxışınızı. Təbii ki, Şöhrət bəy, mən əlbəttə həm sizi, həm Mehdi bəyi, Məhbub bəyi və hörmətli izləyicilərimizi də salamlayıram. Və dediyiniz kimi, hər rejim, hər hükumət təbii ki, istər o toplumda hətta din adamlarını, sənət adamlarını, ziyalıları, yazarları öz ideolojisinin uğrunda işə tutsun. Bu, özelliklə totaliter sistemlər, əlbəttə özelliklə deyirəm, xüsusilə totaliter sistemlər, yoxsa biz baxdığımızda hətta demokrat deyə adlandırdığımız ölkələrdə də orada da bir müəyyən bir güc mərkəzləri vardır ki, çalışırlar elə demək olar hünərə, sənətə yön versinlər və yol göstərsinlər. Onun üçün təbii ki, İran kimi bir rejimdə də istər Pəhləvi dönəmini biz nəzərdə alsaq və istər indi əlan bu mallaların dönəmini, Cumhur-i İslami dönəmini nəzərdə alsaq, əsas məsələ bu olub ki, aydınların, aydın biraz genel söz olur, yazarların demək olar, sənət adamlar. Jurnalistlərdir, təbii, şairlərdir, yazıçılardır. Bəli, hamısının qabağına dediyiniz kimi bir dilema, bir iki yol qarşısında, bir yol ayrıcı qarşısında bunları qoysunlar ki, ya bizimlə olacaqsan, onda müəyyən qədər bəzi imkanlar sənə sunulacaqdır. Universitetdə hoca kimi gedib, məsələ, işə alına bilərsən, başqa bölümlərdə müdür kimi işə atana bilərsən, işə alına bilərsən, ya bizə qarşısan. Bunu biz çoxlarımız, bizim bir çox demək olar yazarlarımız, şairlərimiz və sənət adamlarımız bilir, əmələn mən burada dediyim kimi özləri də xatırlayırlar ki, belə bir sözləri onlar da eşidiblər. Məhmət bəy, burada ən faciəvi tərəfi, yəni onu da yadınızda saxlayın, sözünüzü yadınızda saxlayın, davam edərsiniz. Faciəvi tərəf odur ki, özümüzdən özümüzə qarşı da istifadə edirlər ziyalılardan, bəzi ziyalılarımızdan. Yəni mən bunu şimalda, quzeydə görmüşəm, Sovet dövründə yaşamışam, mən görmüşəm. Tutaq ki, millətçi kəsimi, Hüseyin Cavid kimi yazarı, Mikail Müşfiq kimi yazarı elə özümüzünkilər baltaladı və öldürdülər. Həbs olundu və s. və əlaxır. Yəni, bu çox ciddi bir dərinə gedən bir problemdir bu məsələ. Valla, məsələni elə çox dərinli yapardınız. Şöhrət bəy, indi mən bilməyəcəyim. Haradan deyim, gəlin bura çıxın. Baxın, İranda məsələ buradadır ki, çalışdılar o zamandan ki, farsçılıq, yəni məşrutə dönəmindən bəri, ki, farsçılıq demək olar İrançılıq örtüyü altında, ölkədə milli kimliyin binövrəsi olaraq tanımlamağa başladı və əlbəttə hər zaman dediyim kimi farsçılıq bunun o icabi yönüdürsə əyə Türk düşmənliyi və Ərəb düşmənliyi də bunun o səlbi yönləriydi, bunları yan-yana qoyduğumuzda. Məsələ buradadır, ilk başdan azərbaycanlıları seçdilər Azərbaycan türkünə qarşı durmaq üçün. Baxın, maraqlı bir məsələ, burada bir psixolojik məsələ də vardır. Bir İsfahanlı durub desə ki, Azərbaycanlılar məsələ türk deyirlər, filandılar, behmandılar, şayət bir Təbrizli dura deyə, sənə nə, sən kimsən kəslən, sən ardan bildin mən türkəm ya türk deyirəm. Vəli, biz bu son 120 il tariximizə baxdığımızda, ilk aşamada, özəlliklə dediyim ki, məşrutə inqilabından sonra, ta Rizaxan dönəmi, hətta Məhəmməd Rizaşah dönəmi qədər bir çox sözdə aydınlar, sözdə ziyalılar, vəli tanınmış yazarlar ki, Azərbaycanın türk olduğunu, Azərbaycanda türk varlığını və kimliyini danmağa başladılar. Bunların bir çoxu Təbrizdən və Azərbaycanın fərqli şəhərlərindən qalxan insanlardılar. Və bu özləri bunların bilməyə-bilməyə, yəni, baxın, bəzilər indi biri deyə bilər ki, o böyüklükdə adam vaqən bilmirdi, amma sistem səni elə aparır, elə yola salır ki, özün bəzən bilmirsən ki, mən bir ömrüydü o sistemin qulluğundaydım. Zaddan bir dənə maraqlı bir söz var Seyid Həsən Təqizadədə. Seyid Həsən Təqizadə, yəni, demək olar, İranda çox tanınmış bir ziyalı kimi adı gedər həmişə, məşrutə inqilabında çox tanınmış şəxsiyyətlərdən birinci məclisdə deputat deyək, ya təmsilçi deyək, huzur tapıb. Sonralarda bir siyasi fəaliyyətləri olub, Məhməd Əmin Rəsulzadə ilə bir dönəm dostluğu, bir dönəm fikir ayrılığı olan çox tanınmış bir fərdidir. Seyid Həsən Təqizadə durur deyir ki, biz buna görə ki,
Farsların yanında siyaset dünyasında özümüze yer açabilək, öz dilimizden vazgeçtik. Baxın, faciə buradadır ki, məclisi yaradan biz türkler idik. İndi doğru ya yanlış ya her nə təbirlə desək ki, bugünkü programın mozusu deyir, vəli o məclisin açılmasının səbəbi biz türkler idik, Azərbaycan türkleri. Mən demirəm, ayrılarının nəxşi yox idi, payı yox idi. Məsələn, lorlarda, məsələn, o ciləklər filanlarda, bunlar da cəhd göstərmişlər. Amma Azərbaycanın payı danılmaz idi. O bir əldən ki, o Tehranda oturan padişah özdə türküydü. Belə bir şəraitdə Təbrizdə mərkəz-i qeybi hələ Rizaşah yoxdur. Hələ Rizaşah adında bir nəfər gəlməymiş üstünə. Təbrizdə mərkəz-i qeybi durur bir dənə şərti qor. Təbrizdən və Azərbaycandan Tehrana təmsilçi olaraq gedənlər farsçanı bilmək zorundadılar. Yəni, baxın, biz özümüz, onlardan qabaq özümüzü sansor eləməyə, əvəzin ki, məclisdə, deyək, bizim Səttar xanımız var idi, bizim filanımız var idi, biz olmasaydıq heç məşrut olmayacaqdı. Əvəzin ki, məclisdə bir dənə qanun getirdək ki, məclisdə bütün danışıqlar türkcə olmalıdır. Zaten Qacar hükumet dönemidir, hükumet de Türk hükumetidir. Əvəzin ki, belə bir qanun geçirdik ki, məclisdə danışıqlar türkcə olacaq. Ən azı türkcə və farsca ola bilər. Gəldik Təbrizdə qanun geçirdik öz başımıza ki, Tehrana gedən təmsilçilər farsca bilmək zorundadır. Baxın, Şöhrət bəy, biz o aşamadan durub gəlmişik buraya. Bir çox bizim sözdə aydınlarımız özləri bilərəkdən öz kimliklərindən vazgeçdilər. Amma indi durum fərq eləyibdir. İndi tam ittilatın, o sistemin fəaliyyətləridir ki, bir iddəni şişirdə gətirə. Özdə bu şişdilər kimlərdir? Baxın, İran şəhri dediklərimizin mərkəzi haradır? Təbrizdir. Yaxşı, İran şəhri deyə adlandırdıqlarımızın mərkəzi nə Tehrandır, nə İsfahandır, nə Simnandır, nə Kirmandır. Onların heç biri deyil. Mərkəzi Təbrizdir. Hər zamanda danışanda deyərlər, mən bir Təbrizli olaraq, mən bir Türk olaraq. Niyə? Hükumətin fikir otaqları vardır. Bilir ki, bunları gərək öz içindən dağıdam. Yaxşı, gətir o adamları, onları Tehranda yerləşdirə bilər. Amma yox, Təbrizdən, çünki bizdə bir söz var, deyərlər, ağacı öz içindən qurt deyər. Bayaq siz dediniz. Öz kökümüzü baltalayan demək olar, safı özümüzdən olan baltalar, bizim kökümüzü baltayanlar. Və bu da sistemin cinədə deyirəm fikri, məqsəd yönlü demək olar planları üstündədir ki, belə göstərməyə çalışır ki, qardaşım, əslən bu türk və azərbaycançıların müxalifləri ilə azərbaycanlıların özləridir. Birdən fikir eləyərsə və simnanlardır, fikir eləyərsə və isfahanlardır. Yox, elə bunların özləri müxalifdirlər. Bəli. Mehdi bəy, sizinlə belə bir məsələni toxunmaq istəyirəm. Bu cür rejimlərdə millətlərin asimilyasiya olunması, millətlərin belə deyək, itirilməsi, millətlərin öz kökündən, soyundan uzaqlaşdırılmasında iqtisadi amildən çox ciddi istifadə edirlər. Həmin bölgəni sürətlə kasıblaşdırırlar, həmin bölgədə iqtisadi artım olmur, həmin bölgəni iqtisadi asıl vəziyyətə salırlar. İnsanları yoxsullaşdırırlar, yoxsulların, kasıbların daha çox asimilyasiya olunma belə deyək, ehtimalı daha böyükdür. Siz iqtisadçısınız, ona görə bu istiqaməti yönətdim. Təbii siz başqa istiqamətdən də fikirlərinizi deyərsiniz, amma yəni bu məsələyə də toxunmanızı çox istərdim. Buyurun. Təşəkkür edirəm və parçalar və idarə et. Tarixdə deyirlər ki, Makedoniyalı İskəndərin atasına ait bir söz vardır ki, divi de etendir. Bir daxilində sözdür ki, parçalar və idarə et. Sonra ondan sonra Yudi Sezar kullanıblar və gündə də gəlir çatıbdır ki, bu şəkildə bizlərdə də bu cərəyan tapıbdır. Bir söhbətlərimizdə şəhərlər arası rəqabət heç olmadan ayrıca işarə etmiş. Bu dünyada çox şey de vardır, bizdə de vardır, ancaq bu qayda insanın o mirası ilə çox maaş duyulma ki, necə ondan istifadə edir, elə yerlərdə vardır ki, elə nəticə bir zarafatçılıq həqiqətində qalıbdır, elə yerlərdə bu özümüz
son əyindən çevirdik. Məsələn, bizdə keçmişdə bir Ərdərin təlim məsələsi vardır ki, hakimiyyət də ona xoşlanırdı, təkrarlanmağa da çalışır. O, dən sonra Ərdərin, nə bilim, ayrı şəhərlər. Bu ərdər, əbcərki İranın başqa, İran atlanırken başqa şəhərlərdə belə məsələ vardır. Sərdə olan Neyşabır, Məşəd arasında, Kuranlar, Sərdə arasında, Dünyada da dediğiniz gibi, məsələn, Avrupa ölkələrində Belçikalılara ya Belçiklərə bir fıqraların yönətikləri vardır ki, ən ünlü karakterlərimizdən sayın. Ondan sonra başlarlar ki, İranda deyildiği kimi Herkul Poirot, ondan sonra Azərbaycanda Herkul Poirot, ondan sonra daha da parmaqlarını qatlaya bilməzdir. Daha yox, yəni. O da dalga keçirlər, onlarla bağ edərlər. Bu şəkildə vardır. Yalnız bu nə qədər insanları etkiləndirər, təsir edər filan məsələsi var. Özəlliklə zəif nöqtəsində olan insanları bu mənfi və olumsuz etkiləyə bilər. Və bizlər də güc qüvvət nöqtəsində deyilik. Çünki bir hegemoniya var üstündə, ona görə sayımız da çox olsa bizlər deyilən sözlər bizə dəyir. Bu lətifələrdir, qoçlardır, ondan sonra lazımlardır filandır. Bizə dəyil. Biz güclü olsaydıq, bizə dəyməzdi. Bir də ki, getmişdə, tarixdə də vardır Avrupalı oryantalistlər ya məhzəşkilər, yazırlar ki, türklərlə deyil, türklərin böyle davadalaşlar planları vardır. Onda türklər çox üzərini almazdı. Çünki orada iktidar sahibi idilər və hakim idilər, o birçilər məhkum idilər. Sonralardır bu sözlər bizə dəyil. Məhkum olduğumuzdan sonradır. Yəni, hakimiyyət başqalarının əlinə keçdikdən sonradır ki, biz her sözlə görə hətta dəymə düşər doğrusu bəzən bu tədibi sayısı. Odur ki, bu millətimizlə qınamaq olmaz. Çünki sistematik üzərimizdə bir aşağılama və təhqir etmə bir siyasətləri də vardır. İndi mən bunlardan keçirəm və qayıdıram o sadı mənəcə. Çox sadətli bir təbir işlətdiniz ki, zaten bizim o yumuşaq qarnımızdır. Ya aşilin elə bil o tabanlı zəhv burada hakimiyyət də bunu çox yaxşı daşına bilir və ona görə deyir ki, iki məsələyə çox diqqət edər. Bir, çox işçi və iş gücü istəyən iş imkanları yaratmaz və onun yaratmasına da müsaadə etməz. Çünki işçi gücü bir yerdə birikdiyində, bir araya gəldiyində ondan sonra ilk fürsətdə siyasi hərəkət də oradan qaynaqlana bilər və ondan da keçələ bilir ki, Sovet yaranmadan öncə indi Qudu Azərbaycan təbir etdiyimiz və başının o net sənayini gücünə dayanaraq Stalin-Filan gəlirdi bu danışırdı. Niyə orada iş gücü var idi? Niyə də getmirdi məsələn başqa bir Polskırda, başqa bir boş yerə də danışırdı? Orada bir şey yox idi. Azərbaycanda olaraq da danışırdı. Və millətimizin bir çoxunu bildiyi kimsə Nobel ödülü qazanan o başlı gedənlərinə ki, Nobel adına tanınıqdır. Elə Azərbaycanın o neft sənayində orada boya başa çatıbdır, orada qazanıbdır Nobel qardaşları. Onun ki, Tehran rejimi kimi bir hakimiyyət də onu çox yaxşı qasına bilir və məhkum milləti o nöqtəyə gəlib çatdırmaz və o nöqtəyə gəlib çatmazsa da müsaadə etməz. Yəni, çox işçilik istəyən bir fabrikalar, malakamlar, planlar qurmağına rahat rahat müsaadə etməz. Ağır sərmayələr də oraya daşımaq. Bizdə amiyana bir tədil vardır ki, hala gölün qalmasın, ya sağlar qatırın qalmasın deyə o qədər bir şeylər gətirir. Simento, ya siman, ya siman fabrikaları kimin ki, nə yeni bir texnologisi vardır, nə high texnologisi vardır, nə çox iş istəyən bir şeydir. Elə bir şeylər gətirir, sonra deyər ki, Cumhurbaşqanı ya prezident getdi və Mərdim Azərbaycanın filan şəhərində elə bir fabrika da daha açılışında qatıldı və şirkət elədi. Millət də sevinər ondan sonra fikirlər ki, bəlkə oraya bir texnoloji gəlir. Halbuki, hay texnolojiləri başqa yerlərə getirərlər və sənətin oraya getməsinə də müsaadə etməzlər. Bizə gəldikdə, mən çox sözümün belə özü və çırxası budur ki, bizə gəldikdə, bəlli bir nöqtəyə qədər məcbur bunlar bir imtiyazlar verməlidirlər ki, insanlar lazımdır. Ən azından bir yaşamaqlarına devam etsinlər. Çünki o insanların enerjisinə və təfərinə ehtiyacı vardır. Ona bir ehtiyacı vardır. Ərli sərhədləri, sınırları gidən və onların keşiyində duran birilərinə ehtiyacı vardır ki
bizlerden gönderebilirler. Ama bir gün savaş tutarsa bizlerden güzel savaşçı evliyetler eğitsin ve göndersin. Bizim milletimiz de Allah'a şükür böyle şeylerde candır ve o şekilde giderler ve hakimiyeti koruyarlar. Ne bileyim hakimiyeti ilk meselesinde bunları özüne cezbeleyip çekebilirler ve Mehdi Bey, çok çok özür istedim. Sizin sesiniz çok zayıf gelir. İkinci ise de daha etraflı danışarak ona kadar sesinizi düzeltirik. Ben de haber bülletini efre vereyim. Sonra söhbətimiz devam edelim. Ona kadar sesinizi koy, həll olunsun. Hanımlar və cənablar, Günas TV-də siz və paylaşım proqramını izləyirsiniz. Gəlin, birlikdə baxaq görək bugün sizlərlə nə paylaşacağıq. Hakimiyyət orqanlarının təksib etməsinə baxmayaraq, süd tozu qıtlığı və baha qiymət böhranı davam edir. Bu barədə Independent Persian saytı yazıb. Səhiyyə Nazirliyi süd tozu xam malının alınması üçün valyuta ayırmaqdan imtina etməsi istehlakçıların iflas etməsinə səbəb olub və ailələri çətin vəziyyətə salıb. İran İslam Respublikasının Səhiyyə Nazirinin verdiyi son açıqlamada ailələrə ana südü istehlak etməyi tövsiyə edib və ötən aylarda körpə formulası istehsalının ötən illə müqayisədə artdığını iddia edib. Xəbər onlaynın alıcılara istinadən verdiyi məlumata görə isə insanlar əclacılarda süd tozu tapmaqda çətinlik çəkirlər. Tehranda havanın çirklənməsi yüksək həddə çatıb. Bu haqda Fars News agentliyi yazıb. Tehran şəhərinin havası 155 indeksi ilə qırmızı xəbərdarlıq vəziyyətindədir və əhali üçün qeyri-sağlam hava kimi qiymətləndirilir. İranda bank müştəriləri yüzlərlə Android sistemli zərərli proqramın hədəfinə çevrilib. Təhlükəsizlik üzrə tədqiqatçılar İranda müxtəlif bankların mobil istifadəçilərinə qarşı geniş hacker hücumlarının edildiyini açıqlayıblar. Əməliyyat prosesində hakerlər müştəri hesablarının məlumatlarını oğurlamaq məqsədi ilə bankların Android proqram təminatını saxtalaşdıraraq internetdə zərərli proqramlara yoluxmuş yüzlərlə fayl dərc ediblər. ABŞ Dövlət Departamenti İranın yaxın şərqdə və dünyada dağıdıcı fəaliyyətlərinə toxunaraq 2022-ci ildə qlobal terrorçuluqla bağlı son hesabatında İranın son 40 ildə olduğu kimi hələ də terrorizmin ən böyük dəstəkçisi və dünyada terror fəaliyyətlərinə yardımcı olduğunu açıqlayıb. Bu haqda View News-da xəbər paylaşılıb. Hesabatda İranın Qasım Süleymaninin öldürülməsinə görə qisas almaq cəhdi ilə ABŞ və onun keçmiş rəsmilərinə qarşı geniş təhdidlərin olması da qeyd olunub. İran səfiri Putinin köməkçisi ilə görüşüb. Tərəflər Rəşd Astara dəmir yolunun tikintisini müzakirə ediblər. İrna məlumat verir ki, İranın Moskvadakı səfirinin Rusiya prezidentinin köməkçisi Igor Levitin də görüşündə müzakirə edilən ən vacib mövzulardan biri də İran və Rusiya arasında dəmir yolu nəqliyyatı sahəsində əməkdaşlığın davam etdirilməsi, o cümlədən Rəşd Astara dəmir yolu layihəsinin tikintisinə dair razılaşma olub. Levitin İranın Moskvadakı səfiri Kazım Cəlali ilə görüşdə Tehrana son səfərinə və İran rəsmiləri ilə apardığı danışıqlara toxunaraq bir daha Rusiyanın Quzey-Güney dəhlizi layihəsində iştirak etməyə hazır olduğunu vurğulayıblar. İndi isə sosial mediada nələr baş verir, gəlin birlikdə baxaq. İran bazarlarında meyvə tərəvəzin qiymətinin artma həddi mövzunu sosial medialara da daşıyıb. Belə ki, bəzi tərəvəzlərin qiyməti toyuq əti ilə eyni həddə çatmaq üzrədir. Güney Azərbaycanda çox sayda isti su qaynaqları mövcuddur. Qaynarca isti termal suyu Tikantəpə şəhərində yerləşir. Tikantəpə Qərbi Azərbaycanın ən hündür və ən soyuq şəhəridir. Xiyavda da eyni adda bir termal göl var. İşğaldan qurtarılan şəhərlərimizin yenidən qurulması güneyli istifadəçilərin də diqqətindədir. Bura Azərbaycanın Füzuli şəhəridir. Ermənistanın işğalından geriyə qalan xarabalıqların yaranmasında İranın da az rolu olmayıb. Ancaq indi bu şəhər Türkiyəli şirkətlər tərəfindən böyük sürətlə yenidən qurulur. Paylaşımdan bugünlük paylaşacaqlarımız bu qədər dəyərli izləyicilər. Bizləri izləyin ki, daha yeni və maraqlı məlumatlarla məlumatınız olsun. Hələlik.
Azadlıq fədailəri. Bütöv Azərbaycana gedən yol bizdən, Günas TV-dən başlayır. Durun, kafan ve geyret! Azadlık!